Kanala abone olmayı ve bildirişler açmayı unutma. F düyməsini bas nəsə eləmək üçün. Salam dostlar, Trig Interceptum kanalına hoş gəlmişsiniz. Bəli, mən hələ də Trig Interceptum. Və bugün sizinlə Falcon Age Şahin Dövrü adlı bir oyunu oynayırıq. Soruşmayın belə oyunları hardan tapıram, necə tapıram, prosto qabağıma çıxır. Və biz orada tualet görürük, hamam görürük, hamam deyil, daha doğrusu müvalinik görürük. Və deyəsən türmədəyik. Hə, türmədəyik. Orada da drone görürəm. Və burada bu balaca gecə yeri mənzərəyə baxın. Balaca Şahin balası və onun anası, ya da katası, bilmirəm. Deməli bizə təklif edir ki oyanaq. Oyandıq. F hərfi ilə. Düyməsi ilə. Bildiyim qəd 15-ci gün. 15-ci gündür ki tualetdə, tualet nə dala türmədəyik yəqin ki. Bilmirəm niyə türməyə düşmüşük. A, yemək götür, yemək. F düyməsinə. Ha, F düyməsinə. Ha, 2 dənə kotlet verdilər, 3 dənə. Ah, birini. Ala, oğraş, kotletimiz, aa, kotletimizi oğradı balacaya yetişdirdi, olar. Elədirsə olar, elədirsə olar. İkisini də cimizə qoyduq. Yəqin ki. Bu akşam oyunla haqqladı bilmirəm, ama bilirəm ki burada şahinləri falan idarə eləmək lazımdır. Tak, inventory var, tab düyməsi, Q, heç bir şey bilmirik hələ ki. Bir dənə E düyməsindən çağıra bilirik deyəsən bunu. Hə? Düz tapdım. Hə, deməli türmədəyik, burada şahinlər var, çox şirin mənzərədir, dayana bilmirəm, baxmaq istəyirəm baxdıqca, ama getməliyik. Tak, sağ, sol, ala ona robotdur burada. Həh, gəldim. Talk to guard. First stage 0507, xoş, nə varsan? Gör necə də zor gündür. Sən olmasaydın, özümü daha uğurlu hiss eləyərdim, nə? Allah, yani bakın bunlar böyle başa çıktım ki robotlardı der. Yani insanlar bir poxa hələ də yaşayır, onlardan, onların əməyindən istifadə olunur. Nə, ok elədik, prosto ok elədik, yola vermək üçün ok elədim. Hə, vabşəm, deyir ki, sənə bir neçə başlanğıc üçün sadə suallar verim. Ver. Düzgün cavab ver. Və ikimiz də daha yaxşı yerdə maceralarımızı davam elətdirəcəyik. Elə bir sual, elə bir cavablar verməliyik ki, bizi bıraxsınlar. Bizi inansınlar. Aldadaq, soxuş gələk. Belə başa düşürəm ki, dünyanı robotlar tutubdu, indi insanlar da prosto heyvan kimi işlədirlər. Deyir ki, yaxşı bir vətəndaş üçün o vətəndaşda hansı xüsusiyyət olmalıdır? Yaxşı vətəndaş hansı xüsusiyyətə sahibdir də belə bir söz deyir. Obedience, obedience bilirsiniz nədir? İtaətkarlıqdır deyəsən, tabiçilikdir, vabşam bunu seçək. Məncə, soxuş gəlmək üçün bu yaxşıdır. Qaydalara. Riayət eləmək və dünya sənin üçün yaxşı işləyir. Düz deyirsən, amıq deyir. Davam eləyək. Zor, biraz çölə gəzməyə vaxt qazandın. Get biraz günəş işığı al falan. Oh. Oh, ay Allah. Nə deyir? Go outside and collect ore. Çölə get və baba daşlardan yığ. Or dediyimiz o filiz. Filiz, filiz deyilmi? Yəqin ki filizdir. Tak, shift düyməsindən daha sürətli gedə bilirik. Qapılar bağlı, gedək də heç bir şey. Ala, dünyaya nə olub belə? Deyir mənim arxamda get, arxamda gedim, bu nədir? Ah, sumka. Deməli, gətirib daşları bura yığmalıyıq, filiz daşlarını.
Ah, ta buradadır bunlar. Babam, şimdi bizi heyvan kimi işlədirlər. Bak, bunları yığırıq, qırırıq. Okey, başa düşdüm. Bəs robot hanı, onu qırsaq olar mı görəsən? Mən niyə bunu eləyirəm? Mənə sənə deyib bir dənəsini qır get. Qayıtmamaq üçün eləyirəm, bir dənə. Vso. Gəl bura. Açdıq. 14 dənə varımızdır. Məncə bizdə biraz qaldı özümüzdə. Bunu yerinə qoyuruq. Amma sumkanı yerinə qoymuruq, ha? Qoymuruq. Məncə də qoymayaq. Nə deyir? Ah. Bala quş anı. Vso, yataq. Vabşem, bizim günümüz bundan ibarət idi. Yemək ye, dur işte. Oyla, 23. gün. Bir həftə keçdi. Nə də Allah, stəkan var orada. Nədir? Aaa! Allah, nə baş ver... Aaa! Aaa! Yox! Balaca quş balanı götür. Yox! Maması öldü! Allah, mamasıydı, papasıydı. Nəysə, valideyni öldü. Allah, öldü ya. Ay Allah, balaca məndən qaldı. Allah, acdı. Davay, yemək ver görüm. Kotletdən ver, yumru şarikdən. Allah, 2 dənə ya, 3 dənə verirdin. Gəl. Yedi. Allah, bunu da ye. Allah, bunu da ye. Ye də bunu da. Əlini bük. Nə? Nə harim əlmi? Əlmi büküm? Əlmi necə büküm? Mənə heç kim demir bax əlmi necə büküm? Hə, belə büküm. Hə, başa çıxdım. R düyməsi üçün fit çal. Aaa! Ayda, nə zor! Uyda! Ala, balaca şahinimiz oldu, prosta... Xiyar nəsə, elə bir kompasdır. Belə eləyirsən, götünü fırlayır bir tərəfə. Belə eləyirsən. Abə, baxım da nəsə. Ay, ya Allah. İ düyməsini bas, nə üçün? Oh, dəb elədi, sən öl dəb elədi. Burası indi harada dayanıb, hə? Aha, oynamaq olur. Ay, ya Allah. Onu gördünüz siz. Necə şirin oyunda, ala. Ala, ye. Vabşem, yeməyimizi buna yedizdiririk və hər dəfə böyüyür. Stəkanı sənə yedizdirsəm olar. Yeyərsən elə şey. Ala, buna bax. Dəb elədi, sən öl dəb elədi. Aa, sevdim bu oyunu. Brofist. Sığalladıq. Dəb. Sən. Hoppa, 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 qayıt görün bura. Of, brofist. Prosta get. Get sən yuvana, mən sənlə getsəm yəqin ki sən əlimdən alarlar. Elə? Gedir prost. Nə, nə oldu? Gələ, gəl mənlə gedək. Gəl mənlə gedək, yaxşı. Aa, yox, olmaz. Həh, gəldim. Salam deyir, amıq. Aha, kosmosda hansısa bir yerdə yaxşı gündür bugün. Hə, düz deyirsən. Əminəm ki, ikimiz də başqa bir yerdə olmaq istəyirdik haradasa. Elə deyilmi? Planetin heç nə yox, planetə heç nə qalmıyor. Primitivdi, geri qalmışdı. Və burada ancaq quşlar var, hansısa ki, sən dostlarını məhv edə bilərlər. Gəl bugünkü reorientationı başlayaq. Başlayaq da nə qaraq. Okey, özümüzü belə itayətkar göstərək.
Sənə başqa növ suallar verəcəm. Keçən dəfəkindən daha asandır. Onları daha düzgün cavab verə. Is your face twitching? Ha, deyirsən üzün drajeniya verir nəsə, sual veririk biz. Ha, deyir boş ver. Yo, fikir verin, həqiqətən başı drajeniya verir. Yaxşı olmağın ən yaxşı yolu. İtaətkarlıq, ətaətkarlıq təbii ki. Sənin bir vətəndaş kimi borcun nədir? Cəmiyyətə işləmək. Qəşək. Haa, vaxşım, deyirsən biraz da şey elədin, vaxt qazandın. Davay, qırıl geç işdə. Yaxşı, gedə işləyək. Quş hanı, gəh. Gəh. Ay, Allah, bir dənə buna baxın, nə zordur bu? Burası o birisi robot yoxdur da, fikir verin. Sağ, sol. Ola, o nədir, ola? Kərtənkələdir nədir? Baxışam, başqa planetdəyik. Deyib ki, ondan yıx. Sol, left, sağ. Sağ düyməklə işarələ. Göndər. Fisi, quşu göndərik belə. Hə, çağırmaq üçün fit sal. Hə, nə olub indi? X düyməsi üçün başqa yer qoyuq cibimizə. Aha. Qırmızı istiyot, elə yazıb. Gözlə qoy, biraz qıraq, adı olsun ki, işləmişdə yəni. Vəbşəm, adı olsun ki, işləmişik. Amma əslində, başqa-başqa işlər çevirəcəyik indi. Burada kərtənkələ gördüm, onu ovlamalıyıq yəqin ki. Hanı kərdən kələbdə görürəm. Gəl bura. Get tut onu. Oh. Qəşək, əlasan. Əlasan, brad. Allah, kərdən kələ deyirmiş ki, dələ fəsan bir şeymiş. Ah, doşan imiş. Gələ, vəst. Biraz da ovlamaq lazımdır nəsə. Gedək ovlayaq. Gidək ovlayıq, görək canlı burada nə var. Davay. Ovla onu. Davay, davay, davay. Allah, hara uçdun? Buna bax, buna bax, buna bax. Hoba, getdi. Doğuşan ət. Sən də biraz yi. Mən görüm, burada başqa doğuşan varmı? Biz o tarafa keçməliyik, amma necə keçəcəyik bilmirəm. Amma orada robot var, heç xoşuma gəlmir. Nədir? Bunları yerinə qoy. Tak, quş. Quş qoyulsun, havada gəlsin çöldə. Biz qayda qeymizə. Gəl, amıq, evə qayıt. Haradasan? Ayda, anası nəpsi öldə ya onun. Ay, ola, bolaca bala. Ay, ya Allah, bunun şirinliyinə bax. Bunun şirinliyinə bax. Profist ver. Profist, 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 profist vur. Of, qəşək, bu da gedər. Yatdıq. Yox. Getdik. Ha, quşu yedizdir. Davay. Allah, quş iki dənə məni boyda doğuşan yedir orada. Yedizdir nədir? Allah. Ye. Onu da ye. Mən yeməsəm də olar. 42-ci gün. Vaxt necə də tez keçirir. Hə, de görüm indi nə suallar verəcək. Gözlə, hanı? Haradasan? Gəl bura. Gəl.
0507 salam. İndi daha çox drajen edir başı. Fikir verin partiyaza bu dəqiqə. Biz dostlaşırıq. Niyə dostlaşırıq? Çünki bir yerdə vaxt çox keçiririk. Avaşı nəsə danışırıq üçün. Bir dənə sual verəcəm. Bir dənə qəşə cavab versən və zor olur hər şey. Mən sadiq vətəndaş olacam. Nə oldu? Allah heç nə başqa cavab verdim. Deyir ki, yox, sus. Allah baş xarab oldu. Allah nə oldu, Allah? Ah! Quş gəldi, xilas elədi bizi. Davay, döşə. Allah quş ölmədi ki. Ha, yox, quş hər şey zordur. Aa, indi super çöpüm var. Ha, türmədən qaç. Yaxşı, qaçaq. Belə heç nə olmamış kimi. Qaçaq deyirsiniz, qaçaq. Yəqin ki, bu şeyi soxmalıyıq bura ki, açılsın. Hə? Ha. Tak, quş, hardasan? Cıppılı, hardasan? Tak, bunun adı nə qoyaq? Bunun adını nə qoyaq? Buna ad qoymalıyıq nəsə. Qəzənfər. Bunun adını qoyuruq Qəzənfər. Quş sözündən Qəzənfər. Davay Qəzənfər, hücum elə. Ay alasan Qəzənfər, davay. Davay, yoza özünə getmiş. Ala. Getdi. Onun içindən çıxdı, baş açamadım. Tak, görən bu insanlardır onun içindəkilər. İnsanlar da xilas eləyək də, yəni. Tak, çıxış var. Hoppana bilmir, tullana bilmir bizim dost. Burası buradan bizə nəsə verdi? Yox, vermədi axı işinə. Aradasan, Qəzənfər uçur orada. Davay, bunu da at. Və obşəm, söhbət nədir? Başqa bir planetdəyik, robotlar bizi girov tutub, bizi heyvan kimi işlədirlər. Qısa və net. Və burada deyəsən, üzə kimsə qaçıb. Görək burada nə var? Nədir bu? Bu nədir? Sumka. Dəmir parçası. Nəyirəm dəmir parçasını? Burada da crafting var. Allah, hansı oyunda crafting yoxdur? Son vaxtlar hamısında crafting var. Bu obşim, xeyli yolumuz var. Getməli və obşim... Tullana bilmirəm, yenə yadıma çıxdı. Tak, sən yəqin ki, quşu çağırmalıyam bura ki, get onu çeylə. Qır. Düz tapdım. Ola! Mən, super məntiq. Prosto yadımdan çıxır ki, hoppanmaq olmur. Spacebar bir işə yaramır. Və əlimizdəki çöp daha çox milçək öldürən oxşuyur. Tak, buralarda nəsə var, götürüləsi. Yox, gedək. Mənə maraqlıdır. Başqa insanlar var, yoxsa bir dənə mən loxuydum qalan burada. Hamı qaça, bir dənə mən qalmışam. Hah, gəldi, çıxdıq və... Ay bilə, nə baş verir? Allah, quş! Külə yapardı quşu. Yox, buradaymış. Ha, yol göstərir bizə, yaxşı. Göstər, yolunu göstər, göstər. Gəl, qolma qon, gəl. Sən yanımda olanda rahat olam, gəl.
Piyada Jagon. Ay sol. Ha, türmədən qaç. Missiyanı tamamladıq. Nə də la, başqa adam. Ah, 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 ah! Baba, baş... Quş. Papaq. Biret papaq. Biret götürdü bir dənə. Atışdırdıq da 2000 biret isə. Burada isə Şahin şəkili görürük. Və bizi bıçaqlayan xala. Al, elə bildim bir gözü yoxdur. Elə burada da xala yazıb sizinlə. Haa, sən oyaqsan, nəhayət. Xilas etdiyin üçün sağ ol, bıçaqla gəldin. Aaa, xala deməli bıçaq... Nə orada? Hə, yemək ilə. Aaa, deməli... Desiz nə deyir? Bəs deyir ki, bəs bıçaqla üstümə gəldin də, bəs xilas elədin məni, yoxsa nə? O da deyir ki, bəs sənin qolunda... Xüsusi aparat var idi, hansı aparatla ki, sən robotlar tapa bilərdi. Tracker deyirlər, yəni. Tracker vardı, trackeri bıçaqla vurdu, çıxardı. O da deyir ki... Hə, sağ ol. Hə, eşitmirsən. Xəbəri yox imiş. Hə, qız deyir, mən burada başlayan hər şeyi bilirəm, tək ki, ağıl ol. Saran Geray. Vən o. Hala. Ha, vabşım, bunlar deməli, deyən tanışdılar bunlar və deyəsən, bu xala bunun ya xalasıdır, ya mamasıdır, hələ ki başa çamadım. Mən soruşmur nəsə, yəqin ki nəsə tutmuram temanı. Ha, vabşım, deyir, quş səndə nə itazıb, o da deyir, bir-birimizə kömək elədi, bir-birimizə kömək elədi, bir-birimizə bağlandı, ona görə də Şahin ofisi olmaq istəyirəm. Yəni, Şahinlə bir yerdə ovlanmaq istəyirəm. Amma deyir, okey, Şahinə ad lazımdır. Nəsə güclü bir şey, nəsə şirin bir şey, nə fikirləşirsən, hələ tapmamışam, hələ tapmamışam adı. Əslində? Allah, vabşəm, deyir, biraz fikirləşmək istəyirəm. Əslində fikirləşmək yox, ora yazmaq olsaydı yazardıq ki, Qəzənfərdir, quşun adı üçün. Yemək tap buna biraz. Ala, babşəm, deyir ki, oh, xəritəmiz də var üçün. Tab düyməsində xəritə, oh. Ala, əməli başlı böyük oyunu imiş, e. Yaxşı, deməli deyir ki, get doşan tab 4 dənə. Daha doğrusu 4 dənə biber gətir. O, havada götürdüyümüzdəndir, bax o. Və yuxarıda künçdə quşun şəkili var, nə deməkdir o görəsən? Get, get. Gətir. Gəl bura. Ver bura onu. Cibinə qoy. Tak, birini tutduq. İkincisi. Get, gətir. Davay. Gəl. Ver bana, qoy cibinə. Get, birini də gətir. Varmı orada? Gəl bura. Bilirsiniz, maraqlı oyuna oxşuyur və hələ başa çanmamışam burada məqsəd nədir. 4 dənə tap, biri var idi bizdə, üçünü tapdıq bəsdir. Gəl o nədir, gəl görüm onu. Maraqlı şey oxşuyur. Gəl görüm. Ver bura onu, amıq. Qoy cibinə. 60 parçadır ya dəmirdir, bilmirəm. Nəysə, kimisə sumkasıdır yəqin ki. Başqa missiyada nə verib?
4 tane dovşan getirmek vereyim. 4 tane dovşanı ben aradan alayım bunu. Babacım. Getdik, yığdıq, gətirdik, quşa yemək düzəltməliyik. Quşa yeməyi burada düzəldirik. Bundan atırıq, bundan atırıq, bundan, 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 bundan atırıq. Hə. Resept nədir bə? Nədir? A. Bir ət, bir ət. 2 dənə biber. Yox, 2 dənə biber, 1 dənə də ət. Aha. Gəl bura. Gəl bura. Ala. Oh, nə oldu? Deyirsən yemək verdikcə buna bu böyüyür. Ha? Bir, 2 dənə biber, 1 dənə ət. Gəl görüm amıq. Gəl, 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 Qəzənfər, gəl. Hələ ki at qoyana qədər oyun Qəzənfər deyirik buna. Ala ye. Yorulmusan, get biraz şeylə, dincəl. Yaxşı ki, get dincələk. Nə oldu ala? Niyə bulandı hər yer? Ha, buranın şığı belədir. Qaranlıqdır da indi göy. Gəldi ki, quş böyüyüb, nə bu eşşək boyda olub. Nədir? Hə, danışıyorum arvad. Oh, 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 gördünüz? Gəldi ki, böyüyübdü quş. Ətağa təxmin elədim, attım prosta. Hə, söv, kirəşirəm ki, vaxtı da al qoyaq. Sən hazırsan, səni qürurlandıracam. Hə, hazırsan, ara. Ad fikirəş. Yaxınlıqda yağ zavodudur, nə də ala. Vəbşəm, nəsə bir yer var, oranı təzdən çələmək lazımdır. Tutmaq lazımdır. Ala, nəsə dəyişiklik elədi. Aa, o yaş harik oldu. Hoppa. Hoppa. Arvada bax gör. Nə babat eləyir. Heç baxmır o tərəfə. Bir gözündən mənə baxır, bir gözündən almır. Ala deyir. Davay, get. Qamçı düzəltdi verdi bizə. Deyir ki, orada bir dənə yer var. Ana gəmi ilə əlaqədir. Onu dağıtmaq lazımdır, oraları poxa-poxa qatmaq lazımdır. Vaxt itiririk, ara, qırıl, get! Papaq var, papaq. Tak, gedək, ara gedirik. Xəritəni aç görüm. Tak, bu tərəfə qabaqdan da dönürük. Bax, qabaqdan quş darxamızda uçur. Tak, xəritə qarma qarışıqdır. Qoyun bağırsağına oxşuyur, amma... Ona bax, quş nə boyda olub. Tak, bu necə şey edirik bəs? Oba! Gör, nə zor görünür. Tak. Hoppa. Dost deyə, bu dostluq bunun. Ayal, ayal, ayal. Anan ölmüş. Dost dedik anandan. Anana yemək verirdim arada. Brofist vur. Ohohoho. Nə qəşək. Hər şey zordur da. Get, uç. Prosta. Bak, bunu verib mənə. Bak, bunu necə işlədim mən. Hə, baba, deyir ki, qamçıla. Okey, razıyam qamçılamağa. Prosta nə tər qamçılıyım? Denən də izah elə, necə qamçılıyım? Nə bilim, bəlkə qamçını götürməmişəm. Nə tər elədim onu, mən ölüm.
Mən nətər elədim onu? Bax. Yarım saatdan sonra, yarım saatdan sonra tapmışam ki, sən demə mouse'umda, mouse'umda. Halbuki mənim mouse'um adi mouse deyil də, yəni böründə düymələri falan var. Adi mouse da ola bilərdi. Mouse'umun kənarındakı əlamətsiz bir düymədə imiş bu qamçı. Niyə? Resept götürdü. 3 dənə 3 dənə kartof, 1 dənə xaçapuri. Samsa, samsa resepti. Bu nədir? Gözdü, nə dala. Prost. Bir dənə əlamətsiz bir düymə dəymiş. Mən bunu təsadüfən tapmışam. Əlim təsadüfən dəydi. Klaviyaturda bütün düymələri yoxlayandan sonra başa düşdüm buna. Nədir bu, su? Ha, save olundu. Ha, su iç biraz. Dincəl, özünə gəl. Bla, nə mənasız bir şeydi bu. Nə oldu, gecə oldu. Ah, robot. Кыр, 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 кыр. Всё. Башка. Aa! Aa, kuşun canı kurtardı. Ala! Çıxar iğnələr, ala zəhər. Aa! Ala sığalla. Ala kuşu, kuşu nə günə qoydular ha? Burası mən sənə yemək necə düzəldim burdan? Bu nədir ala, mən hardan bilim quşa hücum eləyəcəklər hər yerdən. Yaxşı, 110 nəyimsə var, amma onu nədir bilmirəm də yəni. Gəd ora hücum elə görüm o nədir. Xarab olmadı bu. Tak. Yəni quşun üstünə iynə qoya bilər yenirə. Gəl bura, gəl sığallayım səni, amıq, gəl. Ala quşun boğazındakı iynəyə bax, burdan görürəm. Ay Allah, ay, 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 onu gördü siz, ürək tutur. Ləzzət eləyir ha. Sən kimsən az? Biz xeyli... Ala, v общем, bu deməli... Ala, v общем, bu bizim köməkçidir, belə başa düşürəm. Köməkçi deyil. Aha, bu arada indi kəşf elədim ki, spacebar düyməsi də vurulmuş. Tak, v общем. Qayıt görüm amıq yanıma. Tak, bunlar belə xarab olurmuş. Tulla, tulla, tulla iğnələri. Ay, yazıq quşa bax nə görünədir. Gəl səni zığalıyım. Gəl, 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 gəl. Ay, ya Allah. Ürəyinə bax, bunun ürəyinə bax. Ay, ya Allah. Uç, davay. Ay, belə, yox, uçma, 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 uçma. Uçma, qayıt, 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 qələt eləyirlər. Buna da la. Sən kimsən, amıq? Buna hücum elə də pa bura çıx. Nə oldu la? Oh, yaxşı ki, bu da save eləmişdi ya. Gəl, gəl, iğnələrini çıxardım. Gəl, uğraş, gəl.
Daha geçersin sen. Gel sığalayım, gel, gel. Bəsən, davay, uç. Tak, yavaş yavaş eləmək lazımdır. Çox tələsməyik. Tak, deməli bu bazanı biz xilas eləməliyik. Daha doğrusu azad eləməliyik bu bazanı. Ki, yaxşı şeylər olsun. Prosto sual. Bazanı, aha, bayağı açdıqlarımız hamısı açılıb yəni. Yaxşı quş ölmür. Bir də fikirləş ki, quş da ölür, yəni hər dəfə şey eləməlisən də, quşu xilas eləməlisən. Gəl, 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 gəl. Canın olmayanda zəif döyüşürsən, gəl. Hardasan? Aya, hardasan? Gəl. Vəssalam. 2 dənə də robot parçası götürdük. Ah. Gəl bura. Gəl bura, İynələrini çıxardım. Gəl sənə sığallayım. Gəl, gəl, gəl ağıllı quş, gəl. Gəl gözlə gedək sənə reseptor tapmışam. Yemək düzəldəcəm qəşəng. Prosta biraz səbr elə buraları fəth eləyək. Davay uçdun. Prosta güllə atanları birinci şey eləmək lazımdır. Harda da la robot. Get hücum elə onu. Hala qutular niyə açıram? Bunlar niyə yığıram bilmirəm. Prosta yığıram da. Yəni var deyə yığıram. Niyə də yox? Bir dəfə də vur, aç sağ. Başqa nə qalıb? Harda qalıb? Yuxarıda nəsə qalıb? Yuxarıda işıldayır, oxşuyur. Gəl, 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 sən müalicə edin, gəl. Sö, bu da xarab oldu. Quş gəl, iynə çıxdı, iynə çıxdı. Gəl, sən biraz sığallayayım, ürək tut, ayal. Davay, şutun. Tak, nə görürəm burada? Başqa nə var? Harada nə var? Gəl onu partlar. Ay, sabah belə. Bax belə, buna takım kama işi deyirlər. Buna takım işi deyirlər. Vəssü. Vəssalam. Gördünüz, hər yer qırmızı idi, indi oldu adi rəng. Düzəldi hər yer. Sual, haradasa qutular qalıb, mən qutu istəyirəm yenə. Bilmirəm, niyə prosta qutu var deyə istəyirəm. Robotları qırmışıq, ala qutu var, qutu, qutu. Bilmirəm, bunlar yığıram, yəqin ki, bu ehtimal lazım olacaq bizə. Lazım olmasaydı qoymazdılar da, yəni məntiqən. Tak, quş yaxşıdır. Quşa yemək pişirmək lazımdır. Ki quşumuzun canı tam da olsun. Ümid edirəm quş qocalıb ölmür. Qoy cibinə. Tak, deyir adamla danış. Bu kimdir ala? Oğlandır bu. Qadındır, kişidir. Yaxşı iş bacardın deyir, halaldır. Valla o niyə barmağını ilə tutur? Abşim deyir, xalan göndərdi məni. Buraları düzəltməyə.
O da deyir düzəldə bilərikmi? O da deyir baxır da perspektiviyə baxır. Ümid edirəm ki düz deyirsən. Ə, vəbşim. Get xaladan qarpız al. Tak, xala haradadır ki qarpızını da alaq. Bləx, xala evdədir. Evə qayıtmalıyıq. Yaxşı. Gedək. Gedək xalanın qarpızını götürək. Aa! Buna dala. Bunda təzə təmad deyəsən. Biz bunu bayaq qırmışdıq axı. Buna bax. Bu hardan çıxdı belə? Arxamıza gəlir özə kişi kişi. Ha, gəlsin da haraya kim gəlir? Gəl. Gəl, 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 kərtənkələ tut. Gəl, gəl, qaçdı kərtən. Gizləndi, bax, daşın adına. Davay, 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 davay. Aa, o, o, gördünüz, qaldırdı, çırpdı. Davay, onda, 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 ay, sağ ol. Gördünüz, bunu takım işi deyirlər. Teamwork deyirlər buna. Dostu, bu yaman rəngbərəngdir, zəhərli olmasın. Abişim, yemir onları, sadəcə şey eləyir. Kərtənkələ ətindən yəqin ki, yox, alaqı deyil. Burada qutu var, burada qutu var. Və mən qutunu açmaq istəyirəm. Qutuda yəqin ki, maraqlı bir şey var. Qayıdıb açarıq sonra. Bura haradır xəritədə? Nəyəsə, qayıdıb açarıq. Ala, o sumka təzələndi, yoxsa nə, mən başa düşəmədim. O sumkanı götürmüşdü axı buradan. Gət ver görmə, görüm nə tapmışsan, gət görüm. O, atdı göydən. Həh, pisə, əla, əla sən qur. Öpürəm. Nənə, qarpız verəsiydin. Deyir ki, ad tap. Wild Song, Sun Daughter, Itayam, Agni, Domini, Wild Song, Agni. Məncə Agni qəşəkdir. Ala Agni, bilmirəm, nəsə... Alov oxşadı, o da düz tapdım. Agniymiş, elə Alov deməkmiş. İki baton, baton verdi mənə. Makara skarf verdi. Ala, nə verim, nələr verib mənə? Göbələk, ət, bu nədir? Gəl bir dənə. Bunu götür. Tax boğazına. Tax, bu nədir? Bunu da boğazına tax. Ola, bəzədi quşu, sən öl.
Başka. Başka. Başka bu nədir? Bunu bildiyi bu nədir? Oba. Oba. Amma bu yox. Mənə o birisi xoşuma gəldi. Baba baba hana papaq. Bu daha maraqlıdır. Ala deyənə bir var yox əşyalarımız var. Ət, 2 dənə də biber, 3 dənə bundan ya da 3 dənə biber. Ən yaxşı bu dəqiqə ətlə olandır. Təbii ki ətlə olan hər şey yaxşıdır. Burası bir dənə gözdə quş çıxaz. Bir dənə ət, bir dənə biber alınmadı yox. Gəl bir dənə biber götür, gəl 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 bir dənə biber götür tez. Tez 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 sənə yemək pişirək tez. Aa, indi yaxınlaşanda zingrov çalır. Yaxşı. Bir dənə ət, 2 dənə bundan. Səbr elə, səbr elə, səbr elə. Gəl, qon. Al. Elə bil ki, biz buna çevirdik de, bir dənə yekə peçenik verdik. Nəysə, bu bölümü burada bitirirəm. Gördüyünüz bu bizim Qəzənfərdir, amma buranın dilində Aqnidir. Mən yenə də ona Qəzənfər deyəcəm. Bu bizim xalamız, mən isə bilmirəm ki, mən prosta hansısa bir xanım. Falcon Age oyunuydu. Yad planetdəydik, robotlara qarşı qırışırdıq. Və növbəti bölümlərdə yəqin ki, qırışmağa davam eləyəcəyik. Təbii ki, sizdən asılıdır. Mən isə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək. Hələlik.